Bugün Bakıda Dünya Boks Şurasının 55-ci konvensiyasının açılış mərasimi keçirilib. Tədbirdə 5 qitədən 500-dən çox nümayəndə iştirak edib. Mərasimdə Gənclər və İdman Naziri Azad Rəhimov, Azərbaycan Boks Federasiyasının Prezidenti Kəmaləddin Heydərov, Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Fuad Muradov, WBC-nin Prezidenti Marius Süleyman, Avropa Boks İttifaqının rəhbəri Bob Logis, tanımış boksçulardan Evander Holyfield, Vitali Kliçko, Konstantin Tsiu və digərlər iştirak edib. Tədbirə Azərbaycan Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Xəzər İsayev, Milli Olimpiya Komitəsinin baş katibinin müavini Azər Əliyev də qatılıb. Qonaqları salamlayan Azad Rəhimov konvensiyada qəbul olunacaq qərarların boksun inkişafına daha da təkan verəcəyini bildirib. WBC versiyası üzrə dünya çempionu, əfsanəvi boksçu Vitali Kliçko Azərbaycanın boks sahəsindəki inkişafını yüksək qiymətləndirib. Bu konvensiya Azərbaycanda peşəkar boksun inkişafına təkan olacaq. Həvəskar boksda ən yüksək nəticələr göstərmiş idmançılarınız var. İnanıram ki, yaxın vaxtlarda belə boksçular peşəkar ringdə də ortaya çıxacaq. Qeyd edək ki, oktyabrın 6-sına da davam edəcək tədbirə 164 üzv ölkədən 500-dən çox nümayəndə qatılıb.